Elhamdülillahi Rabbil alemin. Vessalatu vesselamu ala Rasulina Muhammed ve ala alihi ve sahbihi ecma'in. Amma ba'd. Esselamu aleykum və rahmetullah. Deməli, inşallah bugündən etibarən silsilə dərslər götürəcəyik. Şiə məzhəbinin iddialarına və şübhələrinə cavab olaraq. Və əsas mövzu da dərslərimizdə Səqələyn hədisinin şərhi, izahı və fikri olacaq. Və ola bilsin sonra əlavə mövzular da əlavə elədik. Deməli, başlanğıc olaraq bir şey qeyd edeyim. Şiə məzhəbinin əsas iddiası, İmamiyyə məzhəbinin əsas iddiası budur ki, din yalnız və yalnız Əhl-i Beytdən götürülməlidir və Əhl-i Beyt də deyəndə nəzərdə tuturlar 12 nəfəri və ya 14 nəfəri Fatimənə, Peyğəmbər sallallahu əleyhi və səlləmə əlavə etsək. Və onlara görə Əhl-i Beytdən savayı heç kəsdən din götürülməz. Bu da iddiadır. La fərz eləsək ki, bu iddia haqdır, onda ispat eləməlisən ki, sən dini və Əhl-i Beytdən götürməlisən. Bu da başqa bir mövzudur. Hər bir halda bu mövzular geniş qabaqda gələcək. Növbəti dərslərdə bu mövzuları işləyəcək. Əsas Şiə məzhəbinin əsas dəlili Səqələyn hədisidir. Səqələyn, yəni 2 ağır əmanət. Və onlar bu hədisi irəli sürürlər və iddia eləyirlər ki, bu hədislə, Səqələyn hədisi ilə Əhl-i Beytə tabi olmaq vacibdir və biz Əhl-i Beytə tabi olmaq vacib görürük, Əhl-i Sünnə isə buna müxalifdir. Belə bir iddia irəli sürürlər. Və həmin hədis də Tirmizinin və Tabaraninin rəvayət elədiyi bir hədisdir. Tirmizidə 3786-cı hədisdir. Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki, mən sizə iki şeyi, yəni Allahın kitabını və Əhl-i Beytimi tərk edib gedirəm. Siz onlardan tutunsanız, onlara tabi olsaz, məndən sonra heç vaxt yolunuzu azmayacaqsınız. Deməli, şiələr bu hədisi dəlil gətirərək iddia eləyirlər ki, onlar, yəni şiələr, Əhl-i Sünnətdən fərqli olaraq Əhl-i Beytə tabiçiliyi vacib görürlər. Və iddia eləyirlər ki, onların məzhəbi güya ki, Əhl-i Beytin məzhəbidir. Və bu səbəbdən də özlərini Əhl-i Beytdən olan İmam Cəfərə nisbət edərək özlərini Cəfərə adlandırırlar. Deyirlər ki, bizim məzhəb Cəfər məzhəbidir. Və ya İmamiyyə məzhəbi. Yəni Əhl-i Beytin məzhəbi. Və şiə, yəni tərəfdar deyəndə də nəzərdə tuturlar Əlinin və ya ümumi mənada Əhl-i Beytin tərəfdarları. Təbii ki, bunlar iddialardır. Biz hələm danışırıq şiə məzhəbinin iddialarından. Ümumiyyətlə, bir şeyi qayda olaraq bil. Vallahi, mən şiə məzhəbində boş-boş, güllü bəzəkli iddialardan başqa heç nə görməmişəm. Hansı ki, o iddiaların heç birinin praktikada isbatı yoxdur. Heç birinin. Və Şeyxülislam İbn-i Teymiyyə rəhməhullah Minhacü Sünnədə deyir ki, isbatı olmayan iddianı irəli sürməkdən heç kəs aciz deyil. O iddia ki, onun isbatı yoxdur. O iddianı
hər kəs irəli sürə bilər, hətta uşaq da. Uşaq deyər ki, mən dağı bir dənə yumruğumla dağıldacam, iddiadır, gəl ispat ilə görüm. İsbatı olmayan iddianı irəli sürməkdən heç kəs aciz deyil. Şiə məzhəbinin etiqadı, imamiyyə barədə olan etiqadı və ümumiyyətlə bu məzhəb bu cür güllü, bəzəkli, dilə xoş gələn iddialardan başqa heç nə deyil. Hansı ki, heç birinin isbatı yoxdur. Və bizim dərslərimiz onların bu iddialarını puç etmək üzərində qurulacaq. Və bu hədis, yəni Peyğəmbər sallallahu aleyhi və səlləmin bu hədisi, hansı ki İmam Tirmizi Sünənində rəvat eləyib, mən sizə 2 əmanət, Quran və Əhl-i Beyti buraxdım, onlara tabi olsanız yolunuzu azmayacaqsınız. Yəni bu Səqələyn hədisini, əslində bu hədis şiələrin lehlərinə yox, onların əleyhlərinə dəlildir. Amma onlar öz xəyallarında elə biliblər ki, bu hədis bunlar üçün dəlildir. Amma əksinə, bu hədis Əhl-i-Sünnə vəl-Cəmaənin dəlillərindəndir. Və onların bu iddialarına 4 cür cavab vermək olar. Bu 4 dənə qaydanı yaxşı hifz ilə. Yəni, onların gətirdikləri bu hədis, birinci bil ki, onların lehlərinə yox, əleyhlərinə dəlildir. Bu Səqələyn hədisi. İndi biz bu isbat edəcəyik bu dərsdə. Və 4 yöndən isbat edəcəyik. 1 yöndən yox, 2 yöndən yox. Hansı ki, 2 yöndən isbat eləsək, hətta 1 yöndən isbat eləsək kifayətdir. Çünki bir şeyi dəqiq isbat edə bilirsənsə, bir tərəfli isbat eləsən kifayətdir. Amma bir şeyin 2, 3, 4 yöndən isbat eləyirsənsə, bu daha qüvvətli olur, dəlil yönündən. Və biz də 4 cəhətdən bunu mən isbat eləyəcəm Allahın izni ilə. Hansı ki, bu hədis onların lehlərinə olan dəlil deyil, əksinə əleyhlərinədir. Və bu hədislə əməl eləyən onlar yox, Əhl-i-Sünnə vəl-Cəmaədir. Birincisi, bu hədisi sənə dəlil gətirən Rafiziyə qarşı denən. Denən ki, birincisi hədisin bu formada Peyğəmbər sallallahu aleyhi və səlləmdən səhih sənədlə nəqil olunması alimlər arasında ixtilaflıdır. Yəni, hədis əhli olan alimlər ixtilaf ediblər. Bu hədis Peyğəmbər sallallahu aleyhi və səlləmdən səhih sənədlə nəql olub ya yox. Bu aləm dəqiq deyil. Baxın, Səqələyn hədisi səhihdir. Səqələyn hədisi sabitdir. Peyğəmbər sallallahu aleyhi və səlləmdən nəql olunması, bu hədisin Peyğəmbərdən varid olması doğrudur. Amma burada müşkülat, məsələ, problem başqadır. Səqələyn hədisi hədis qaynaqlarında 2 formada nəql olub. Yəni, Əhl-i Beytlə əlaqəli bu hədis 2 formada nəql olub. Bir forması Tirmizinin rəvat elədiyi hədisdir. O hədisdə deyir ki, mən sizə Quran və Əhl-i Beyti buraxdım. Kim bu ikisinə tabi olsa yolunu azmayacaq. Tirmizinin rəvat elədiyi bu hədisdən görünür ki, Peyğəmbər sallallahu aleyhi və səlləm Qurana tabi olmağı əmr etdiyi kimi, Əhl-i Beytə də tabi olmağı əmr edib. Amma Səqələyn hədisi ilə əlaqəli başqa rəvayətlərdə isə belə gəlir. Orada gəlir ki, mən sizə 2 əmanət buraxdım, Quran və Əhl-i Beyt. Qurana tabi olun, Əhl-i Beyti hörmət eləyin.
Bu formada olan hədislərdə isə tabiçilik təkcə Qurana gəlib. Əhl-i Beyt isə tabiçilik yönündən yox, hörmət edilməsi yönündən tövsiyə edilir. Yəni, bu diqqət olunması məsələdir. Ona görə biz deyirik ki, Səqələyn hədisi səhihdir. Bu hədisi Peyğəmbər sallallahu aleyhi və səlləmlə nəqli sabitdir. Bunda heç bir müşkilat yoxdur. Müşkilat ondadır ki, Tirmizinin nəql etdiyi bu rəvayət. Yəni, Qur'ana və Qur'an kimi Əhl-i Beytə tabi olun. Birincisi biz deyirik ki, bu hədisin səhih olub, olmamasında alimlər ixtilaf edir. Yəni, hədisin bu formasından söhbət gedir. Yəni, Əhl-i Beytə tabiçiliyi əmr edən formasından söhbət gedir. Bu hədisin səhih olub, olmamasında alimlər ixtilaf edir. Çünki bu hədisin sənədində Zeyd adında bir ravi var. Məsələn, İmam Tirmizinin də nəqillədiyi, Tabarani də nəqillədiyi bu hədisdə, bu hədisin sənədində Zeyd adında bir ravi var. Və o ravi də münkər hədisləri nəql etməkdə məşhur olan bir ravidir. Və daima özündən güclü ravilərə müxalif hədislər rəvayət edərdi. Buna hədis elmində munkirul hədis deyirlər. Münkər hədis. Yəni bir ravinin özündən güclü bir raviyə müxalifi. Zeyd belə bir ravilərdəndir və Zeyd bu hədisi nəql edən ravilərdən biridir. Ona görə bu hədisin hələm səhih olub olmamasını bir məna olaraq ispat eləmək düzgün deyil. Çünki bu hədisi, eyni bu hədisi, Səqələyn hədisini İmam Muslim səhih əsərində daha etibarlı bir sənədlə nəql edib. Və İmam Muslimin nəql etdiyi hədis, hansı ki 2408-ci hədisdir, o hədisdə Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur. Mən sizə 2 ağır əmanəti qoyub gedirəm. Bunların birincisi Allahın kitabıdır. Onda, yəni Allahın kitabında hidayət və nur var. Siz Allahın kitabına bağlanın və ondan möhkəm tutunun, tabi olun. İkinci tövsiyəm Əhl-i Beytimdir. Mən Əhl-i Beytim barədə sizə Allahı xatırladıram. Mən Əhl-i Beytim barədə sizə Allahı xatırladıram. Deməli, İmam Muslimin nəql etdiyi bu hədis səhihdir və daha etibarlı bir sənədlə nəql olub. Və bu hədisdə biz nəyi gördük? Bəli, Peyğəmbər sallallahu aleyhi ve sellem bizə 2 şey əmanət buraxıb, Quran və Əhl-i Beyti. Amma tabi olmağı Quran barədə tövsiyə edib. Deyib ki, Qurana tabi olun. Ancaq Əhl-i Beytə hörmət və Əhl-i Beytə ehtiram göstərməyə əmr edir. Deməli, Müslimin bu rəvayətində göründü ki, açıq aydın. Peyğəmbər sallallahu aleyhi və səlləm Qurana tabi olmağı əmr etmiş, Əhl-i Beytinə isə nəvaziş göstərməyi və onların haqlarını ödəməyi tövsiyə etmişdi. Bu rəvayətdən də görünür ki, İmam Tirmizinin nəql etdiyi hədisdən fərqli olaraq bu hədisdə Əhl-i Beytə tabiçilik yoxdur. Yalnız Qurana tabiçilik gəlir. Bu hədisi İmam Muslim Cabir ibn Abdullahdan da rəvayət edir. Yəni Cabir ibn Abdullahdan nəql olan hədis İmam Muslimin nəql etdiyi bu hədisi gücləndirir. O hədisi də Muslim 1218-ci nömrəli hədisdə nəql edir. Hədisdə deyilir ki, mən sizə bir şeyi, Allahın kitabını qoyub gedirəm. Siz ondan tutunsanız, məndən sonra heç vaxt yolunuzu azmayacaqsınız. Burada da tabiçilik görünür ki, Qurana gəlib. Və Peyğəmbər sallallahu aleyhi və səlləm də Cabir ibn Abdullahın nəql etdiyi bu hədisdə Əhl-i Beyti qeyd etmədi. Tabiçilik yönündən. Yəni, birinci məsələ bu. Bizim birinci cavabımız bu. Qısa olaraq, xülasə eləsək, belə deyə bilərik. Tirmizinin nəql etdiyi hədis, yəni, Qur'ana və Əhl-i Beytə tabi olun hədisi,
səhi sənədlə nəql olunmuyor. Ən azından onun səhi sənədlə nəql olunub-olunmamasında alimlər ixtilaf edir. Amma səhi sənədlə nəql olan budur ki, bəli, Peyğəmbər sallallahu aleyhi ve sellem bizə iki əmanət buraxıb, Quran və Əhl-i Beyt. Amma Qurana tabiçiliyə əmr edib. Əhl-i Beytə isə hörmət etməyi və onların haqlarını ödəməyi tövsiyə edib. Bu, məsələnin birinci tərəfi. Yəni, Müslimin rəvayətində Əhl-i Beytə hörmət etmək. Tirmizinin rəvayətində isə Əhl-i Beytə tabi olmaq. Ona görə bu iki hədis arasında fərqi gör. Bu bizim birinci cavabımız. İkincisi, yaxşı, fərz eləyək ki, Tirmizinin nəql etdiyi o hədis, yəni Əhl-i Beytə tabi olun formasında nəql olunan o hədis səhihdir. Məsələn, Şeyx Albani, rahmanullah, səhih sayıb. Və bir anlıq bu hədisin səhihliyi barədə olan ixtilafı da qoyaq bir qırağa. Lap tutaq ki, bu hədis səhih olsa da, Tirmizinin rəvat elədiyi hədis, yenə də şiyələrin zənn etdikləri mənadan tamamilə uzaqdır. Hətta Tirmizinin nəql etdiyi hədis. Hətta Əhl-i Beytə tabi olmağı əmr edən Tirmizinin hədisini səhih saysaq belə, yenə də şiyələrin lehlərinə yox, yenə də əleyhlərinə dəlildir. İstər İmam Müslimin nəql etdiyi hədisdə haqlarının qorunması əmr edilən və istərsə də Tirmizinin nəql etdiyi hədisdə tabi olunmaları əmr edilən Əhl-i Beytdən məqsəd şiyələrin iddia etdiyi kimi Əli və onun ailəsi deyil. İstəyirsən Tirmizinin rəvatini götür. Yəni, tabi olunması əmr edilən Əhl-i Beyt. Və istəyirsən Müslimin rəvatini götür. Haqlarının qorunması əmr edilən Əhl-i Beyt. Hansı rəvati götürürsən götür. Bu Əhl-i Beytdən məqsəd şiyələrin zənn etdiyi kimi Əli və onun ailəsi deyil təkcə. Çünki Əhl-i Beyt məfhumu geniş bir məfhumdur. Və əvvəla Əhl-i Beyt deyəndə Peyğəmbər sallallahu aleyhi və səlləmin zövcələri nəzərdə tutur. Çünki şeylər bu hədisi dəlil gətirirlər və yenə də iddia eləyirlər ki, əgər Peyğəmbər sallallahu aleyhi və səlləm Əhl-i Beytə tabiçiliyi əmr edibsə, deməli Əliyə, Həsənə, Hüseynə və Muhammed Baqirə, Cəfər, Sadiqə tabi olmaq vacibdir. Yəni 14 nəfərə özlərindən Əhl-i Beyt kəşf ediblər. Biz deyirik ki, ikinci olaraq, hətta Əhl-i Beytə tabiçiliyi əmr edilən hədisi götürsək də, yenə də Əhl-i Beyt deyəndə, Əhl-i Beyt təkcə Əli və onun ailəsi deyil. Elə Əhl-i Beyt deyəndə birinci Ayşə nəzərdə tutulur. Sən məgər Ayşəyə tabisən? Ayşənin, radiyallahu anhənin nəql etdiyi hədisləri qəbul edirsən? Yox. Bəs onda necə Əhl-i Beytə tabisən? Əhl-i Beyt deyəndə İbn Abbas nəzərdə tutulur. Peyğəmbər sallallahu aleyhi və səlləmin əmisi oğlu. İbn Abbasın nəql etdiyi hədislərə tabisən? Yox. Bəs necə Əhl-i Beytə tabisən? Ona görə Əhl-i Beyt məfhumu geniş məfhumdur. Və əslində Əhl-i Beyti rədd edənlər, qəbul etməyənlər rafislərin özləridir. Çünki Əhl-i Beyt deyəndə ilk növbədə Peyğəmbər sallallahu aleyhi və səlləmin zövcələri nəzərdə tutulur. Bu, həm Quran ilə, həm sünnə ilə, həm icma ilə, həm ərəb dilçiliyi ilə, adətlə də, örflə də belədir. Yəni, zövcənin Əhl-i Beytdən olması Quranla, sünnə ilə, icma ilə, ağılla, örflə, adətlə, ərəb dilçiliyi ilə
sübut edilir. Məsələn, Qurandan dəlil Əhzab surəsi 33-cü ayədir. O ayə açıq aydın dəlildir ki, Peyğəmbər sallallahu aleyhi və səlləmin zövcələri əhl-i beytdəndir. Və Allah subhanahu ta'ala həmin ayədə buyurur: Ey Peyğəmbərin zövcələri, siz hər hansı bir qadın kimi deyilsiniz. Əgər Allahdan qorxursunuzsa, yad kişilərlə nazlana danışmayın. Yoxsa qəlbində xəstəlik olan tamaha düşər. Şəriətə müvafiq qaydada danışın. Evlərinizdə qərar tutun. İlkin cahiliyyə dövründəki kimi açıq-saçıq gəzməyin. Namaz qılın. Zəkat verin. Allaha və onun elçisinə itayət edin. Ey ev əhli! Allah sizdən günahınızı silib aparmaq və sizi tərtəmiz etmək istəyir. Evlərinizdə oxunan Allahın ayələrini və hikməti yada salın. Həqiqətən Allah lütfkardır və hər şeydən xəbərdar. Əhzab surəsi 32, 33 və 34-cü ayələr. Bu ayələrə fikir ver. Allah subhanahu ta'ala Peyğəmbər sallallahu aleyhi və səlləmin zövcələrinə nəyi əmr edir? وَقَرْنَ فِي بُيُوتِكُنَّ Evlərinizdə qərar tutun. وَقَرْنَ فِي بُيُوتِكُنَّ Evlərinizdə qərar tutun. Harada qərar tutun? Evlərinizdə. Deməli, Peyğəmbər sallallahu aleyhi ve sellemin zövcələri ev əhlidir. Evlərinizdə neyiniyi? Qərar tutun. Bu ayənin başı. Ayənin axırında isə deyir ki, 34-cü ayədə. Deyir ki, وَذْكُرْنَ مَا يُتْلَى فِي بُيُوتِكُنَّ مِنْ آيَاتِ اللّٰهِ وَالْحِكْمَةِ Evlərinizdə oxunan Allahın ayələrini və hikməti, yəni sünnəti yada salın. Harada oxunan? Evlərinizdə. Ayə başladı ki, وَقَرْنَ فِي بُيُوتِكُنَّ Evlərinizdə qərar tutun. 34-cü ayə axırda gəldi ki, وَذْكُرْنَ مَا يُتْلَى فِي بُيُوتِكُنَّ Evlərinizdə oxunanları, ayələri və hikməti yada salın. Harada oxunanları? Evlərinizdə. İndi 33-cü ayəyə fikir ver. Bu iki ayənin ortasına Allah subhanahu ta'ala Peyğəmbər sallallahu aleyhi və səlləmin zövcələrinə nə deyir? İnnəmə yuridullahu liyuzhibə ankumur ridsə əhləl beyti. Ey ev əhli! Allah sizdən çirkinliyi aparmaq istəyir. Xitab kimədir? Şübhəsiz ki, Peyğəmbər sallallahu aleyhi və səlləm zövcələrinə. Yəni, ayənin başını da axırını da oxusan 32, 33, 34 sənə hər şey aydın olacaq. Şiyələrin bu ayə ilə əlaqəli bir də iradları var. Onlar deyirlər ki, əgər bu ayədə əhl-i beytdən məqsəd Peyğəmbər sallallahu aleyhi və səlləmin zövcələrdirsə, onda nə üçün ayədəki damirlər kişi cinsində gəlib? Məsələn, innəmə yuridullahu liyuzhibə ankum. Ankum. Kunnə gəlmədi. Və yudahhirakum. Kunnə gəlmədi. Peyğəmbərin zövcələri isə kunnə olmalıdır. Burada isə kişi cinsində gəlib. Bunun cavabında biz birincisi deyirik ki, bu iddia ilə birincisi siz özünüzü zibilə salırsınız. Ona görə ki, siz əhl-i beyt deyəndə məgər Fatiməni əhl-i beytdən saymırsınız? Sayırsınız. O isə qadındır. Burada isə Allah subhanahu ta'ala kum kişi cinsində gətirir. Onda Fatimə əhl-i beytdən xaric mi oldu? Əlbəttə ki, yox. Amma yaxşı, nə üçün bu cür gəlib? Bu, ərəb dilində adi şeydir. Çünki Peyğəmbər sallallahu aleyhi və səlləm
Əhl-i Beytin nə idi? Rəisi. Və Əhl-i Beytin rəisi olduğuna görə ev əhlinə, yəni zövcələrə müraciət də kişi cinsində olur. Məsələn, ərəb dilində bu qaydadır. 100 qadın olsun, 100 qadının qabağında bir dənə kişi olsun. 100 dənə qadına və bir kişiyə ümumən müraciət eləyəndə kişi cinsində ediləcək. Baxılmayacaq 100 dənə qadın var. Baxılacaq ki, bir dənə kişi var. Və Peyğəmbər sallallahu aleyhi və səlləmin Əhl-i Beytinə, Əhl-i Beyt olaraq müraciət eləyəndə Peyğəmbər sallallahu aleyhi və səlləm o Əhl-i Beytin kişi olaraq rəisi olduğundan müraciət də kişi cinsindədir. Bu bir. İkincisi də Əhl-i Beyt deyəndə həm də tək Peyğəmbərin zövcələri nəzərdə tutulmasın deyə, çünki Peyğəmbərin əmiləri, əmioğlanları da Əhl-i Beytdəndir deyə, Allah subhanət hala Əhl-i Beytin müraciəti kişi cinsində gətirdi. Bu da hikmətlərdən biridir. Və belə ayələr Quranda çoxdur. Məsələn, Allah subhanət hala İbrahim əleyhissalamın zövcəsinə, yəni Sara anamıza, övlad müjdəsi verəndə, Saranı Əhl-i Beytdən qeyd etdi. Saraya, qadına, Peyğəmbər zövcəsinə Əhl-i Beyt deyə müraciət elədi və kişi cinsində. Çünki İbrahim oradaydı ona görə. Evin rəisi odur ona görə. Hud surəsi 73-cü ayə. Allah subhanət hala deyir. Qalu, mələklər dedilər, ətə'cəbinə min əmrilləh. Ətə'cəbinə, fikir ver, qadın cinsində. Ətə'cəbinə. Allahın deyir əmrindən təəccüb mü edirsən? Rəhmətullahi və bərəkatuhu aleykum əhləl beyt. Rəhmətullahi və bərəkatuhu kişi cinsində gəldi. Aleykum kişi cinsində gəldi. Amma müraciət kimədir? Zövcəsinə. Tərcümə də belədir. Ey ev əhli, Allahın rəhməti və bərəkəti sizin üzərinizdə olsun. Baxın ki, burada ey ev əhli xitabı Sarayadır, amma yenə müraciət kişi cinsindədir İbrahim orada olduğuna görə. Bu bir. İkincisi, bu ayədə də göründü ki, İbrahim əleyhissalamın zövcəsi Əhl-i Beytdəndir. Çünki Allah subhanət onu Əhl-i Beyt dedi. Hud surəsi 73-cü ayə. Sünnədən dəlil isə, bu Qurandan dəlildir. Yəni, Qurandan dəlildir ki, Peyğəmbərin zövcəsi, zövcələr ümumiyyətlə Əhl-i Beytdəndir. Sünnədən dəlil isə, Peyğəmbər sallallahu aleyhi və səlləmin namazlarda oxuduğu salavat duasıdır. Namazların sonunda oxuduğumuz salavat duası ki var. Allahumma salli ala Muhammed və ala ali Muhammed kəmə salleytə ala ali İbrahim və ala ali İbrahim fil aləmin innəkə hamidun məcid. Bu duanın səhih sənədlə nəql olunan cürbəcür formalar var. Və bu formalardan istədiyini namazda oxuya bilərsən. Və o formalardan biri də Buxar və Müslimin ittifaqla nəql etdiyi bu hədisdir. Müslimdə 1-ci cild 306-cı səhifədədir. Hədisdə gəlir ki, Peyğəmbər sallallahu aleyhi və səlləm namazlarında salavat duasını belə oxuyurdu. Və sahabələrinə belə öyrədərdi. Allahumma salli ala Muhammed və ala əzvacihi və zurriyyatihi kəmə salleytə ala ali İbrahim fil aləmin innəkə hamidun məcid. Allahum Muhammedə, onun zövcələrinə və zürriyyətinə bərəkət əta et, necə ki, İbrahimin ailəsinə etdin. Deməli, Peyğəmbər sallallahu aleyhi və səlləm burada Əhl-i Beyt olaraq kimi qeyd etdi? Zövcələri və öz zürriyyətini. Bu da sünnədən açıq aydın dəlildir. Həmçinin sünnədən dəlil, biz bilirik ki, sədəqə almaq
Əhl-i Beytə haramdır. Və həmçinin Peyğəmbər sallallahu aleyhi və səlləmin də zövcələrinə sədəqə almaq haram idi. Çünki sədəqə insanların mallarının çirkidir. Və Əhl-i Beytə yaraşmaz insanların mallarının çirkinə əllər bulaşsın. Necə ki, İbn Əbi Şeybə Musənnəf əsərində 3-cü cilddə 214-cü səhifədə səhih sənədlə İbn Əbi Muleykədən nəql edir ki, Xalid İbn Səid sədəqə malından bir inəyi Ayşəyə göndərir. Ayşə radiyallahu anh isə o inəyi geri qaytararaq deyir. Deyir ki, bizə, yəni Muhammedin əhlinə sədəqə haramdır. Ayşə bəyan elədi ki, Peyğəmbərin zövcələri Əhl-i Beytdəndir və biz Əhl-i Beytə, yəni Muhammedin əhlinə, zövcələrə sədəqə haramdır. Bu da sünnədən dəlil. Ərəb dilçiliyi baxımından da məsələ belədir. Məsələn, məşhur ərəb dilçiləri, ən möhtəşəm ərəb dilinin izahlı lüğətləri ki var, ona mu'cəm deyirlər. O mu'cəmlərin müəllifləri öz kitablarında deyirlər. Deyirlər ki, Əhl-i Beyt dedikdə o evin sakinləri nəzərdə tutulur. Əhlur racul, yəni kişinin əhli dedikdə ona ən yaxın olan adamlar nəzərdə tutulur. Fikir ver. Və Peyğəmbərin Əhl-i Beyti dedikdə onun zövcələri, onun qızları və yaxın qohumları nəzərdə tutulur. Bunu şəriət alimləri demir. Buna ərəb dilçilər deyir. Ərəb dilçilər deyir ki, Peyğəmbərin Əhl-i Beyti dedikdə onun zövcələri, yaxın qohumları və qızları nəzərdə tutulur. Məsələn, İbn Mənzur, Lisanul Arab, 11-ci cild, 28-ci səhifə, Qamusul Muhit, səhifə 1245, Mu'cəm, Məqayisul Luğa, cild 1, səhifə 161. Ərəb dilçiliyində də bu belədir. Adət baxımından da məsələyə yanaşsaq və ya ağıl baxımından da məsələyə yanaşsaq, görərsən ki, yenə də Peyğəmbər sallallahu aleyhi və səlləmin zövcələri Əhl-i Beytdəndir. Nəinki Peyğəmbərin? Ümumiyyətlə, kişinin Əhl-i Beyti zövcələri Əhl-i Beytdəndir. Çünki kişinin zövcəsi ev əhli deyilsə, çöl əhlidir. Öz evində yaşayan onun ev əhli deyilsə, fikir ver. Hələ örfən, adətlə və ağılla deyirəm. Çünki Şiə məzhəbinə görə ağıl ədillət-i şər'iyyədəndir. Şiə məzhəbinə görə ağıl Quran və sünnə kimi hüccətdir. Biz də deyirik ki, ey çox ağıldan danışan, gəl ağılla düşün. Kişinin evində olan Əhl-i Beytdən sayılmayacaqsa, o evin əhlindən sayılmayacaqsa, onda kimdir o evin əhli? Necə ki, yenə də Qurandan dəlil. Yenə də Qurandan dəlil. Allah Subhanahu Taala Taha surəsi 10-cu ayədə Musa əleyhissalamın zövcəsindən danışanda onu Musa'nın əhlindən sayır. Deyir ki, o zaman o, yəni Musa, bir od görüb, fəqalə li əhlihi, öz əhlinə dedi, dayanın, mən bir od gördüm, bəlkə o oddan sizə bir köz gətirdim, ya da odun yanında bir bələdçi tapdım. Taha 10-cu ayə. Bayaq oxuduğum Hud surəsi 73-cü ayədə də Allah Subhanahu Taala İbrahim əleyhissalamın zövcəsi Saranı Əhl-i Beytdən saydı. Taha surəsi 10-cu ayədə də fəqalə li əhlihi, Musa öz əhlinə, yəni zövcəsinə dedi. Musa əleyhissalamın zövcəsi yenə də Əhl-i Beytdən sayıldı. Necə Muhammedin zövcələri Əhl-i Beytdən sayılmasın? Bir şey fikir ver. Taha surəsi 10-cu ayədə fəqalə li əhlihi, o öz əhlinə dedi, umkusu,
dayanın. Yenə də kişi cinsindədir. Baxma ki, müraciət zövcəsinədir. Belə misallar Quran-ı Kərimdən həddən ziyadə çoxdur. Xülasə, bütün bu dəlillər bizə göstərir ki, Peyğəmbər sallallahu aleyhi və səlləmin zövcələri Əhl-i Beytdən sayılır. Və çox maraqlıdır, bu Əhzab surəsi 33-cü ayə ki var, mən sizə açıq aydın göstərdim. Hansı ki, ayənin başında deyir ki, evlərinizdə qərar tutun. Sonda deyir ki, evlərinizdə oxunan ayələri xatırlayın. Ortada da deyir ki, ey ev əhli. Məsələ aydındır. Yəni, ayələri insanların ən cahili belə oxusa, ona hər şey aydın olar. Mən hələ insanların alimindən danışmıram. Ancaq şeylərin alimindən danışmağa dəyər. Məsələn, böyük şiə alimlərindən bir məclisi, deməli, mən bu dərs əsnasında şiələrin alimləri barədə məlumat verəcəm. Məsələn, məclisi, Molla Bağır məclisi, şiə məzhəbinin ən güclü 8 alimindən biridir. Bu 8 alim barədə növbəti dərslərdə məlumat gələcək. Və şiənin ən güclü 8 kitabından biri olan Biharul Anvar kitabının müəllifidir. Hicrətin 1111-ci ilində vəfat edib, həmçinin Miratul Uqul fi şərhi Əxbar-ı Rusul, Cilaul Uyun, Əl-Ərba'in, Haqqul Yaqin və başqa bir çox əsərlərin müəllifidir. Hətta demək olar ki, şiə alimləri onun böyük bir alim, şiə məzhəbində böyük bir hədisçi olması barəsində heç bir ixtilaf eləməyiblər. Və deyiblər ki, o şiənin fəxridir və yazdığı Biharul Anvar əsəri şiənin ən güclü 8 kitabından biridir. Və demək olar ki, öz zamanının dahisi idi. Məsələn, onun barədə Hur Amilinin Əməlül Amil kitabına 2-ci cildə 248-ci səhifəyə, həmçinin Ərdəbilinin Cəmi-ur Ruvat 2-ci cild 78-79-cu səhifələrə baxa bilərsən, bu alim barədə geniş məlumat toplaya bilərsən. Xülasə, şiələrin göz bəbəyidir. Hətta ona Alləmə məclisi deyirlər. Alləmə. Və məclisi özü hiss eləyib ki, Əhzab surəsindəki bu 33-cü ayə ki var, o birbaşa dəlildir ki, Peyğəmbər sallallahu aleyhi və səlləmin zövcələri Əhl-i Beytdəndir. Və ona görə məclis iddia eləyib ki, 33-cü ayə ki var, ya Əhləl Beyt, Əhl-i Beytin müraciət ayəsi ki var, o bilə-bilə sahabələr tərəfindən sonradan 32-ci və 34-cü ayələrin arasına salınıb. Yəni, məclis iddia edir ki, bu Əli və onun ailəsi barəsindədir. Amma sonradan bu hissə zövcələrlə əlaqəli ayələrin arasına salınıb ki, oxuyan adam elə bilsin ki, Peyğəmbərin zövcələri də Əhl-i Beytdəndir. Məsələn, bunu Biharul Anvarda 35-ci cild 234-cü səhifədə açıq aydın deyir. Bu da Qur'anın təhrif edildiyinə etiqad etməkdir. Açıq aydın. Və belə bir etiqadın sahibi də Muhammedin dinindən xaric olub. Hətta şiə məzhəbinin ən mötəbər, ən dəyərli kitablarından dəlil gətirmək olar ki, onların öz kitablarında var ki, Peyğəmbərin zövcələri Əhl-i Beytdəndir. Bəli. İndiyənəcə mən Qurandan, sünnədən, ərəb dilçiliyindən, örfdən, ağılda misallar gətirdim. İndi gətirəcəyim misal birbaşa şiələrin öz kitablarındandır. Məsələn, Biharul Anvar 35-ci cild 221-ci səhifə və 45-ci cild 198-ci səhifə,
Həmçinin Təfsirül Burhanda 3-cü cild 321-ci səhifə. Həmçinin Tusinin Əl-Əməli kitabında səhifə 136-da Ümmü Sələmədən belə bir hədis nəql olur. Ümmü Sələmə soruşur ki, ya Rasulallah, mən də sənin əhl-i beytindənəm. Ümmü Sələmə kimdir? Peyğəmbər sallallahu aleyhi və səlləmin zövcəsi. Peyğəmbər sallallahu aleyhi və səlləm də cavabında deyir ki, bəli, sən mənim əhl-i beytimdənsən. Bu da onların öz kitablarından dəlil. Ümumiyyətlə, əhl-i beyt deyəndə tək Peyğəmbər sallallahu aleyhi və səlləmin zövcələri nəzərdə tutulmaz. Əhl-i beyt deyəndə həmçinin Əlinin, Cəfər ibn Əbu Talib, Əqil ibn Əbu Talib və bir də Abbas ibn Abdülmuttalibin ailələri nəzərdə tutulur. Yəni, Əlinin ailəsi, Cəfərin, Əqilin, bir də Abbasın ailəsi. Və bunların hamısına da sədəqə almaq haram idi. Bu Əhl-i-Sünnənin etiqadıdır. Necə ki, Müslimdə 2408-ci hədisdə Zeyd ibn Ərqam tərəfindən nəql olunan hədisdə bu açıq aydın deyilir. Zeyd ibn Ərqamdan soruşanda ki, sədəqə kimləri haramdır? Və Əhl-i Beyt kimdir? O dedi ki, Əlinin, Cəfərin, Əqlin və Abbasın ailələri. Soruşanda ki, Peyğəmbərin zövcələri də Əhl-i Beytdəndir, dedi, bəli. Deməli, Əhl-i Beyt kimdir? Peyğəmbərin zövcələri, yəni Peyğəmbərin ailəsi, zövcələr və qızları, həmçinin Əlinin, Abbasın, Əqlin və Cəfərin ailələri Əhl-i Beytdəndir. Nəinki bunlar? Hətta demək olar ki, Haşim övladlarının, yəni Bəni Haşimin hamısı Əhl-i Beytdən sayılır. Və Bəni Haşimin hamısına sədəqə haram idi. Buna da dəlil Rabia ibn Əl-Harisin rəvayət elədiyi hədisdir. Hansı ki, bu hədisi də Müslim 1072 nömrəli hədisdə nəql edir. Yaxşı, sən sual verə bilərsən ki, bəs bunun isbatı hətta şiə kitablarında var. Cavab odur ki, bəli, var. Məsələn, yenə də Məclisinin Biharul Ənvar kitabında 23-cü cild 115-ci səhifə. Həmçinin Kəşful Qummə kitabı 1-ci cild 44-cü səhifədə. Peyğəmbər sallallahu aleyhi və səlləmdən özləri belə bir hədis nəql edirlər. Peyğəmbər sallallahu aleyhi və səlləm dedi, mən sizə iki şeyi, Qur'anı və Əhl-i Beytimi qoyub gedirəm. Sahabələr soruşdular, ey Allahın Rəsulu, sənin Əhl-i Beytin kimlərdir? O, sallallahu aleyhi və səlləm cavabında deyir, mənim Əhl-i Beytim Əlinin, Cəfərin, Əqlin və Abbasın ailələrdir. Deməli, xülasə, Əhl-i Beyt məfhumu geniş bir məfhumdur. Və şiələrin iddia elədiyi kimi 14 nəfərdən ibarət deyil. Yəni, hətta onların dediyi kimi, biz Səqələyn hədisini bu cür qəbul etsək ki, Qurana və Əhl-i Beytə tabi olun, yaxşı, gəl tabi olaq. Kimə? Əhl-i Beyt deyəndə kimi nəzərdə tutursan? 14 nəfəri? Xeyr, Əhl-i Beyt məfhumu geniş bir məfhumdur. Sizin öz kitablarınızda gəlir ki, Abbasın da ailəsi, Cəfərin də ailəsi, Əqlin də ailəsi, hətta Peyğəmbər sallallahu aleyhi ve sellem zövcələri Əhl-i Beytdəndir. Və bu Qur'anla, sünnə ilə, icma ilə, ağılla ispat olunur. Yaxşı, gəl Əhl-i Beytə tabi olaq. Niyə tabi olmursan İbn Abbasa? Niyə tabi olmursan Ayşəyə? Düzdür? Onda başqa bir sual çıxır ortaya. Əhl-i Beyti onda kim qəbul etmir? Siz yoxsa biz? Bu şeyləri biləndən sonra ortaya bir sualın da cavabı çıxır. Kim Əhl-i Beyti qəbul etmir? Cavab aydındır. Məgər şiələr Peyğəmbər sallallahu aleyhi və səlləm zövcələrini qəbul edir, onlardan elm götürür, dinlərini onların vasitəsilə öyrənir? Xeyr.
və Abbasın, Cəfərin, Əlinin ailəsini Əhl-i Beytdən sayır? Xeyr. Deməli, onlar Əhl-i Beyti qəbul etmir. Və bu məsələdə biz onlara irad tuturuq. Niyə Əhl-i Beyti qəbul etmirsiniz? Ona görə Əhl-i Sünnətin şiələrə sualı var. Əhl-i Sünnə deyir, kimdir Əhl-i Beyti qəbul etməyənlər? Əhl-i Beytə mənsub olan hər kəsi Əhl-i Beytdən sayan, Əhl-i Beytə mənsub olan hər kəsi Əhl-i Beytdən sayan və onları sevən Əhl-i Sünnə, yoxsa bütün Haşim oğullarını, Peyğəmbər sallallahu aleyhi və səlləmin zövcələrini Əhl-i Beytdən saymayan və onları söyən şiələr? Kimdə Əhl-i Beyti qəbul etməyən? Məsələn, şiələr Əhl-i Beytdən olan, diqqətlə, Əhl-i Beytdən olan və Peyğəmbərin əmsi olan Abbası söyürlər. Peyğəmbərdən ən çox hədis nəql etmiş sahabələrdən biri, Qur'anın təfsiri ilə məşhur olan alim, fəqih və ən əsası Əhl-i Beytdən olan Abbasın oğlu Abdullah İbn Abbasa rişxənd edirlər. Onu ağıldan kəm adlandırırlar. Həmçinin şiələr İmam Hüseynin övladlarını əzəmətləndirirlər. Ancaq İmam Həsənin övladlarına rişxənd edirlər. Dediklərim hardadır? Məsələn, Kuleyni Kitab-ül Kafidə baxa bilərsən 2-ci cild 155-ci səhifə və 8-ci cild 191-ci səhifə. Həmçinin Kəşfinin Ricalı, hansı ki İbn Abbas ağıldan kəm qeyd olunur. Kəşfinin Ricalında səhifə 52-də. Və ya Abdullah İbn Abbası ağıldan kəm adlandırmaları bir yana, İmam Hüseynin nəvəsi, özlərinin 4-cü imamdır dedikləri Zeynul Abidinin doğma oğlu, 5-ci imam dedikləri Muhammed Baqirin doğma qardaşı və Cəfərin əmsi, Küfənin alimi və mücahidi, müctehidi olan, Əhl-i Beytin öz zamanındakı rəisi olan Zeyd ibn Əlini fasik və şərabxor adlandırırlar. Fasik və şərabxor. Həmçinin özlərinin 11-ci imam dedikləri Həsən Əskərinin qardaşı Cəfəri, yəni 11-ci imamları Həsən Əskərinin qardaşı Cəfəri həm fasik sayırlar, hansı ki Əhl-i Beytdəndir, həm də kəzzab, yalancı. Məsələn, baxa bilərsən Biharul Ənvara, 46-cı cild, 194-cü səhifə. Həmçinin baxa bilərsən Kitab-ül Kafiyə, 1-ci cild, 247 və 405-ci səhifələr. İndi sual verirəm. Yəni, bu da Əhl-i Beytə hörmət. Yəni, bu da Əhl-i Beytə tabiçilik. Bu ikinci məsələ. Yəni, Səqələyn hədisi ilə əlaqəli ikinci məsələmiz budur. Deməli, bizim birinci cavabımız bu oldu ki, Əhl-i Beytə tabi olmağı əmr edən hədis, o hədisin səhi olması isbat olunmuyub. İkinci məsələ odur ki, ikinci cavabımız. Lap tutaq ki, bu səhihdir. Bəs onda Əhl-i Beyt kimdir? Siz məgər Əhl-i Beyti qəbul edirsiniz? Məgər Əhl-i Beyti hörmət mi edirsiniz? Bunu qeyd elədim. Bu ikinci məsələ. Bu hədislə əlaqəli bizim üçüncü cavabımız budur. İmam Malik Muvattada, İmam Hakimdə, Mustadrakdə Peyğəmbər sallallahu aleyhi və səlləmin belə dediyini nəql edir. Allah Rasulü buyurur. Mən sizə iki şey buraxdım.
Siz bu iki şeyə bağlı qaldıqca, bu iki şeyə tabi olduqca yolunuzu azmayacaqsınız. Bunlar Allahın kitabı və Rasulunun sünnətidir. Bu hədis də İmam Müslimin nəql etdiyi hədisi gücləndirir. Bu hədisdə də görüldü ki, Əhl-i Beytə tabiçilik gəlmədi. Tabiçilik Quran və sünnəyə gəldi. Əsas tabiçilik Allahadır. Mən yuti'ir Rasul fəqat ata'allah ayəsi ilə götürsək, Peyğəmbərə tabi olmaq da Allah subhanahu ta'ala tabiçilikdir deyə, Peyğəmbər sallallahu aleyhi və səlləm bu hədisdə də Quran və sünnəyə tabi olmağa əmrlədi. Və ya belə deyək, Qurana tabiçiliklə yanaşı, sünnəyə tabiçiliyi gətirdi. Burada da görürük ki, tabiçilik Əhl-i Beytə yox, Quran və sünnəyə yönəldilib. Amma çox qəribədir, bir çox şiyəyə bu hədisi deyəndə inkar edirlər. Deyirlər ki, biz bu hədisi qəbul etmirik. Yəni, Quran və sünnətə tabiçilik hədisini qəbul etmirik. Çox təəssüblidir. Sən bu hədisi rədd et. Gülə-gülə rədd et. Bu hədisi gülə-gülə rədd edib, ağlıya-ağlıya bu barədə olan ayələri qəbul edəcəksən. Sən bu hədisi rədd etsən də, bu hədisi isbat edən, bu hədisin mənasını sübut edən və qüvvətləndirən Quranda 50-yə yaxın ayə var. Hansı ki, o ayələrdə Quran və sünnətə tabiçilik əmr edilir və onların heç birində Əhl-i Beytə tabiçilik yoxdur. Bəs bu ayələri nə deyirsən? Məsələn, Nisa surəsi 13 və 14-cü ayələr. Allah subhanahu ta'ala buyurur. Bunlar Allahın qoyduğu hüdudlardır, qaydalardır. Kim Allaha və onun Peyğəmbərinə itayət edərsə, kim Allaha və onun Rasuluna itayət edərsə, Əhl-i Beyt qeyd olunmadı ki, Quran və sünnə qeyd olundu. Kim Allaha və onun elçisinə itayət edərsə, Allah onu ağacları altından çaylar axan, içində əbədi qalacaqları cənnət bağlarına daxil edər. Bu böyük bir uğurdur. Və kim Allaha və onun elçisinə asi olub, yenə də Əhl-i Beyti gətirmədi. Kim Qurana və sünnətə müxalif olub, onun hüdudlarını aşsa, Allah onu içində əbədi qalacağı cəhənnəm oduna vasil edər. Onun üçün alçaldıcı bir əzab var. Deməli, cənnət mükafatı və o böyük uğur kimə vəd edildi? Quran və sünnəyə tabi olana. Və cəhənnəm odu və bu böyük əzab kimə vəd edildi? Quran və sünnətə arxa çevirənə. Və necə ki, Allah subhanahu ta'ala Nisa surəsi 61-ci ayədə deyir ki, onlara, kimlərə? Yəni münafiqlərə. Onlara, yəni münafiqlərə deyiləndə ki, Allahın nazil etdiyinə, yəni nəyə? Qurana və onun elçisinə, yəni nəyə? Sünnətə tərəf gəlin deyiləndə, görərsən ki, münafiqlər səndən nifrətlə üz çevirirlər. Biz bu hədisi deyirik, Quran və sünnətə tabi ol, nifrətlə üz çevirirlər bizdən. Deyirlər ki, qəbul etmirik bu hədisi. Bəs onda bu ayə nə deyirsən? Nisa 61-ci ayələr. Allah subhanahu ta'ala deyir, münafiqlərə deyiləndə ki, Qurana və sünnətə gəl, Allaha və Peyğəmbərinə. Görərsən ki, nifrətlə səndən üz çevirirlər. Bəs Qurana və sünnətə möminlərin yanaşması necədir? Ona Allah subhanahu ta'ala Nur surəsi 51-ci ayədə deyir. Allah subhanahu ta'ala deyir, aralarında hökm vermək üçün Allahın və onun elçisinin yanına çağrıldıqda, aralarında hökm vermək üçün Qurana və sünnətə doğru çağrıldıqda, möminlərin sözü ancaq və ancaq səmi'nə və ata'nə, eşitdik və itayət etdik demələrdir. Və ya Əhzab surəsi 66-cı ayələr. Allah subhanahu ta'ala deyir ki, üzləri odda, yəni cəhənnəm odunda, o yan bu yana döndəriləcəyi gün, onlar, yəni cəhənnəm əhli deyəcəklər, kaş biz Allaha və onun elçisinə tabi olardıq. Kaş biz Quran və sünnəyə tabi olardıq. Və ya Muhammed surəsi 33-cü ayə,
Allah subhanahu teala deyir, Ya eyyuhəl-ləzīnə əmənu, ey iman edənlər, ətiyullah, Allaha tabi olun və Peyğəmbərinə itayət edin. Əməllərinizi, və lə tubdilu ə'mələkum, əməllərinizi puç etməyin. Deməli, Quran və sünnəyə tabi olmadan edilən əməl puçdur. Hansı ayədə gəlib ki, əhl-i beytə tabi olun? Sən nə üçün eşiyə, Qur'ana və sünnətə tabi olun hədisini rədd edirsən? Hansı ki, sən bu hədisi rədd etməklə Qur'anda bu mənada olan onlarla ayəni rədd etmiş olursan. Bütün bu ayələrdən də görünür ki, şəriətdə əsas olan nədir? Şəriətdə əsas olan Qur'an və sünnətə tabi olmaqdır. Amma əhl-i-sünnə vəl-cəma deyir ki, əhl-i beytə tabi olmaq və əhl-i beytin yolu ilə gedmək də önəmli məsələlərdəndir. Niyə? Çünki əhl-i-sünnə vəl-cəma bu etiqaddadır ki, din Quran və sünnədən ibarətdir. Amma Quran və sünnənin bizə çatdırılmasında, Quran və sünnənin qorunmasında Allah Rasulunun, əshabının və əhl-i beytinin misilsiz xidmətləri olub. Və biz dinimizi, yəni Quran və sünnəni, çünki din deyəndə Quran və sünnə nəzərdə tutulur. Biz dinimizi, yəni Quran və sünnəni Allah Rasulunun əshabı və əhl-i beyti yolu ilə götürmüşük. Bizə dini onlar çatdırıb. Biz əshab deyəndə əhl-i beyti də nəzərdə tutulur. Çünki onların, yəni əhl-i beytin Quran və sünnətin qorunmasında misilsiz xidmətləri olub. Məsələn, bu ümmət Quran təfsirində İbn Abbasdan faydalandığı kimi kimdən faydalanır? Şiə, Zeydi, Cəfəri, Mu'təzili, Sünni, nə istəyirsən? Bütün təfsirləri aç. Ən çox ayələrin təfsiri ilə əlaqəli İbn Abbasın nəqilləri var. Yəni İbn Abbas Peyğəmbər sallallahu aleyhi və səlləmin əshabı içərisində və əhl-i beyti içərisində Qur'anın təfsirində xüsusi yer ayıran sahabələrdən biridir. Və əhl-i sünnə kitablarında da İbn Abbasın təfsirinə xüsusi yer ayırılır. Və əksər ayələrin təfsirini biz İbn Abbasdan götürmüşük. İbn Abbas əhl-i beyt deyil, əhl-i beytdəndir. Əgər biz əhl-i sünnə Qur'anın təfsirinə əlaqəli İbn Abbasa, Əliyə və əhl-i beytdən olan digər şəxsiyyətlərə müraciət eləyiriksə, deməli əhl-i beytin müraciət eləyirik. Və ya məsələn, Peyğəmbər sallallahu aleyhi və səlləmin zövcəsi Ayşə Peyğəmbərdən ən çox hədis nəql edən 7 sahabədən biridir. 2000-dən artıq hədis nəql edir. Ayşə radiyallahu anhə 2000-dən artıq hədis nəql edir. Bu Ayşənin sünnəti olan xidməti deyil. Ayşə radiyallahu anhə əhl-i beytdən deyil. İbn Abbasın Qurana olan xidməti, Ayşənin əhl-i beyti olan xidməti, Ayşənin sünnəti olan xidməti, əhl-i beytin dini olan xidməti deyil. Bəli, bu mənada əhl-i beytin yolu, əhl-i beytin elmi bizim üçün önəmlidir. Və dördüncüsü və ən əsası, Peyğəmbər sallallahu aleyhi və alihi və səlləm deyir ki, mənim sünnətimə və məndən sonra gələcək hidayətə çatmış raşid xəlifələrimin sünnətinə azı dişlərinizlə yapışın. Hədisi İmam Əhməd Musnədində, Tirmizi, həmçinin Sünənində, Abu Davudda, İbn Məcədə, Sünənlərində,
Darimidə, Sünənində, Hakim Müstədrakində rəvat edib, Tirmizi hədisə deyib ki, hədis səhihdir. Həmçinin Hakim, həmçinin Zəhəbi, həmçinin Şeyx Albani və qeyriləri, yəni alimlər bu hədisi səhih sayıblar. Hədis səhihdir. Peyğəmbərdən səhih yolla nəql olunan bir hədisdir. Və bu hədisə fikir ver, Peyğəmbər sallallahu aleyhi və səlləm bu hədisdə öz sünnətinə tabi olmaqla yanaşı, bir də Raşid xəlifələrin, Əbu Bakr, Ömər, Osman, Əlinin sünnətinə tabi olmağı əmr edir. Amma sual, Raşid xəlifələrin özlərinə məxsus, özlərinə xas sünnələr var? Cavab yox. Bəs burada Raşid xəlifələrə tabiçilik nə mənadadır? Raşid xəlifələrə tabiçilik Muhammed s.ə.v-in sünnətinə tabiçilikdir. Çünki Muhammed s.ə.v-in sünnətinə tabiçiliyə aparan yollardan biri onun Raşid xəlifələrinə, Əbu Bakr, Ömər, Osman və Aliyə tabi olmaqdır. Yəni bu hədisi qeyd etməkdə məqsədim nədir? Bir hədisi götürüb durmaq olmaz. Və ya bir hədisə və ya bir məsələyə bir tərəfli yanaşmaq olmaz. Laf fərz eləsək ki, Əhl-i Beytə tabiçilik ilə əlaqəli hədis səhihdir. Onda Raşid xəlifələri də tabiçilik ilə əlaqəli hədis səhihdir. Onda necə olacaq? Və ya Peyğəmbər sallallahu aleyhi və səlləm deyir ki, məndən sonra iki şəxsə Əbu Bakra və Ömərə tabi olur. Hədis İmam Əhməd Musnədində, Tirmizinin Sünənində, Hakimin Müstədrakində səhih sənədlə nəql olunmuş hədisdir və Albanidə silsilədə gətirir. 1233 nömrəli hədisdir silsilədə. Hədis səhihdir. Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, məndən sonra iki kişiyə Əbu Bakra və Ömərə tabi olun. Bu hədisdə də Peyğəmbər Əbu Bakra və Ömərə xüsusən tabiçiliyə əmr elədi. Bu hədislərin şərhi ilə əlaqəli alimlərin bir çox şərhləri var. Yəni, bir hədisdə gördük ki, Əhl-i Beytə ümumi tabiçilik. Bir hədisdə gördük ki, Raşid xəlifələri ümumi tabiçilik. Bir hədisdə gördük ki, xüsusən Əbu Bakr və Ömərə tabiçilik. Yəni, bu tabiçilik Quran və sünnədən sonra olan tabiçiliklərdir. Quran və sünnə aydındır. Adilləti şər'iyyədir. Şəri dəlillərdir bizim üçün. Bunun isbatına ehtiyac yoxdur. Nə qədər Qurandan ayələr yoxdur. Quran və sünnədən sonra Əhl-i Beytə tabiçilik və ya ayələr var və ya hədislər var sahabələrə ümumən tabiçilik və ya xüsusən Raşid xəlifələrə tabiçilik və ya xüsusən Əbu Bakrın Ömərə məhz ikisinə tabiçilik. Hamısı da səhihdir. Bu hədislərin şərhi ilə əlaqəli alimlər belə deyiblər. Məsələn, bəzi alimlər deyir ki, Raşid xəlifələrin icması hüccətdir. Yəni, bir məsələdə Əbu Bakr, Ömər, Osman, Ali icma eləsə, alim deyib ki, o mənim üçün hüccətdir. Niyə? Çünki Peyğəmbər dedi ki, Raşid xəlifələr tabi olur. Və ya məsələn, alimlərdən bir qismi deyir ki, Əbu Bakr və Ömər bir məsələdə ittifaq etsələr, bu mənim üçün hüccət sayılır. Niyə görə? Peyğəmbər sallallahu aleyhi ve sellem bu hədisinə görə. Məndən sonra iki kişiyə, Əbu Bakr və Ömərə tabi olur. Həmçinin bəzi alimlər də Tirmizinin nəql etdiyi o hədis ki var, Əhl-i Beytə tabiçiliyə əmr edən hədis. Bəzi alimlər də, məsələn, Həmbəli alimlərindən Əbu Ya'lə rahiməhullah deyib ki, Haşim övladlarının tək əlinin ailəsi yox ha. Çünki Əhl-i Beyt deyəndə bütün Haşim övladları nəsəbə tutulur. Haşim övladlarının icması hüccətdir. İcması hüccətdir. Yəni, Haşim övladları, Əhl-i Beyt bir məsələdə ittifaq eləsələr, Əbu Ya'lə deyir ki, o mənim hüccətdir. Çünki Peyğəmbər Əhl-i Beytə tabi olmağa əmr edir.
Bəli, bu mənada heç bir problem yoxdur. Bu mənada götürsək, nəinki Raşid xəlifələrinin icması, nəinki Əhl-i Beytin icması, hətta ümumən ümmətin icması da hüccətdir. Çünki Peyğəmbər sallallahu aleyhi və səlləm deyir ki, mənim ümmətim zəlalət üzərində birləşə bilməz. Və başqa hədisdə Allah mənim ümmətimi zəlalət üzərində cəm etməz. Bu dəlildir ki, hətta ümmətin icması da hüccətdir. Bəli, Əbu Ya'la dediyi kimi biz də deyirik. Əhl-i Beytin icması hüccətdir. Amma fərd olaraq Əhl-i Beytdən bir fərdin, bir şəxsin sözü müstəqil olaraq hüccətdirmi? Əlbəttə ki, yox. Niyə? Cavab budur ki, çünki Əhl-i Beyt öz içində fikri məsələlərdə kifayət qədər ixtilaf ediblər. Məsələn, İbn Abbas Əhl-i Beytdəndir. Əli də Əhl-i Beytdəndir. İbn Abbas ilk öncələrdə mut'ani, yəni siğəni halal sayırdı. Necə Müslimdə gəlir. Əli isə öz əmisi oğlu İbn Abbası bunu irad tutdu və dedi ki, Peyğəmbər haram edib. Və sonra İbn Abbas bu fikrindən döndü. Deməli, iki Əhl-i Beyt ixtilaf elədi. İndi hansına tabi olun? Peyğəmbər Əhl-i Beytə tabi olmağa əmr edib, hansına tabi olun? Yəni, Əhl-i Beytə tabiçilik fərd olaraq, Əhl-i Beytin hər bir fərdi özü özlüyündə Əhl-i Beytə mənsub olan hər bir fərdin sözü hüccətdir demək deyil. Yəni, İbn Abbas nə dedi? Qutardı, hüccətdir, dəlildir, kifayətdir. Çünki o Əhl-i Beytdəndir. Belə demək xatadır. Və Ayşə nə dedi? Onun dediyi mənim üçün kifayətdir, çünki Əhl-i Beytdəndir, qutardı. Və Əli nə dedi? Qutardı. Belə deyil məsələ. Bəli, Əhl-i Beytin icması hüccətdir. Əbu Ya'la sözünü bu cür qəbul edə bilərik. Necə İbn Teymiyyə rəhməhullah bunu Minhacü's Sünnədə də qeyd edilir. 4-cü cild 85-ci səhifədə. Məsələn, adi bir misal verim. Dəstəmazda və qusulda ağza və buruna su almaq vacibdir yoxsa müstəhəb? Çox gözəl bir misaldır. Yəni, ibrətamiz bir misaldır. Məsələn, bir fiqh kitabını açmışam. Həmin fiqh kitabında gör nə yazılır. Yəni, Əhl-i Sünnətə mənsub bir fiqh kitabıdır. Bu məsələ orada şərh edilir. Və deyir ki, dəstəmazda və qusulda ağza və buruna su almaq vacibdir yoxsa vacib deyil. Yəni, vacibdir yoxsa müstəhəb. Bu barədə Əhl-i Sünnətin alimləri ixtilaf ediblər. Və 3 rəy ortaya çıxıb. Birinci, bir qisim Əhl-i Sünnət alimi deyib ki, ağza və buruna su almaq qusulda yox, amma dəstəmazda vacibdir. Kim deyib bunu? İmam Əhməd, İshaq ibn-i Rahavey, Əbu Ubeyd ibn Qasim, Əs-Səlləm, Əbu Savr, İbnül Munzir və Əhl-i Beytdə İmam Hadi, İmam Qasim və Muəyyədə billah rəhmətullahi aleyhi. Bunlar deyiblər ki, bu Əhl-i Sünnət alimləri, dəstəmazda ağza buruna su almaq vacibdir. Məhz dəstəmazda. Bu Əhl-i Sünnət alimlərinin adlarını çəkəndə 3-ü kimdəndir? Əhl-i Beytdən. İkinci rəy budur ki, nə qusulda, nə də dəstəmazda vacib deyil. Bunu kim deyir? Əhl-i Sünnət alimlərindən İmam Malik, İmam Şafi, Abdurrahman Avzai, Hasanul Basri, Zuhri, Qatadə, İmam Tabari və Əhl-i Beytdən olan İmam Nasir. Üçüncü rəy, Əhl-i Sünnədən bəzi alimlər deyib ki, ağza və buruna su almaq qüsulda vacibdir, dəstəmazda isə vacib deyil. Bunu deyib Əbu Hanifə, Əbu Yusuf tələbələri, Muhammed Şeybani, İmam Zufər, həmçinin Sufyan-ı Savri və Əhl-i Beytdən olan Zeynul Abidinin oğlu İmam Zeyd. Fikir ver,
qusulda vacibdir deyənlərin, yəni Abu Hanifə, Sovri, Zeyd ibn Ali, Əhl-i Beytdən olan Zeyd ibn Ali, hamısı küfə əhlidir. Bu misalı çəkməkdə məqsədim nədir? Əhl-i Beyt öz arasında ixtilafdadır. Hamısı da əhl-i sünnətin alimləridir. Əhl-i Beytdən Hadi və Qasim deyir ki, dəstəmazda vacibdir. Amma Əhl-i Beytdən İmam Nasir deyir ki, nə dəstəmazda, nə də qusulda vacibdir. Və Əhl-i Beytdən Zeyd ibn Ali deyir ki, qusulda vacibdir, dəstəmazda vacib deyil. İndi kimə tabi olaq? Özləri ixtilafdadır. Yəni, söhbət gedir Əhl-i Beytin icmasına tabi olmaqdan. Yoxsa belə götürsək, Əhl-i Beyt öz arasında nə qədər fiqhi məsələlər var ki, ixtilafdadılar. Və bu, bütün təfsir və fiqh kitablarında doludur bu məsələlər. Və bu misalı qeyd elədim ki, hətta məsələ sənin üçün daha da yaxşı aydın olsun. Aydındır. Və xulasa, bugünkü dərsi bir məsələ ilə, yəni bu məsələ ilə əlaqəli bir sonluqla bitirirəm. Əgər rafisilərin, şiyələrin iddia elədiyi kimi din, Muhammed sallallahu aleyhi və səlləmin dini yalnız Əlidən və onun övladlarından, o 11 nəfərdən, yəni Həsən, Hüseyin, Muhammed Baqir, Zeynul Abidin, Cəfər, Sadiq, Muhammed Taqi, Ali Ən-Nəqir və s. Musa Kazım, Əli Rıza və s. Yalnız din bunlardan götürülməli idisə, çünki onlar belə iddia edirlər. Din yalnız bunlardan götürürlər. Qutardı. Yaxşı. Din deyəndə nə nəzərdə tutulur? Quran və sünnə. Yəni, Quran və Peyğəmbər sallallahu aleyhi və səlləm hədisləri. Düzdürmü? Yaxşı, əgər bu iddia düzdürsə, onda Peyğəmbər sallallahu aleyhi və səlləm niyə öz əshabına qadağan etmədi? Niyə öz əshabına hədis rəvayət etməyi qadağan etmədi? Yəni, öz əshabına deyərdi ki, Əlidən başqa heç kəs məndən hədis rəvayət eləməsin. Çünki din yalnız onun vasitəsilə götürürlər. Niyə qadağan etmədi? Hələ Şiə məzhəbinin öz kitablarında Abu Zərdən, Salman-ı Farisidən, Miqdad ibn Əsvaddən, Ammar ibn Yasirdən və qeyri sahabələrdən hədislər nəql olur. Niyə onlardan götürürsünüz? Axı onlar Əhl-i Beytdən deyil. Niyə Peyğəmbər sallallahu aleyhi və səlləm qadağan eləmədi? Qadağan edib, dəlil gətir. İddia yox, ispat. İddianı hər kəs irəli sürə bilər. İspat eləmək lazımdır. Qadağan edərdi ki, Əlidən başqa heç kəs məndən hədis nəql etməsin. Haradadır belə bir qadağan? Və ya deyərdi ki, Əlidən və onun övladlarından başqa heç kəs Qur'anı nəql etməsin. Halbuki Quran 13 dənə sahabədən nəql olub. Onlardan da biri Ömərdir, biri Osmandır, biri də Abu Hüreyrə, biri də İbn Abbas. Hansı ki, Quranın 10 qirayəti var. Bu 10 qirayət, bu 13 sahabədən nəql olub. Bu 13 sahabənin də üçünü çıx, onu Əhl-i Beytdən deyil. Onda Peyğəmbər sallallahu aleyhi ve selləm qadağan edərdi Əhl-i Beytdən qeyrisinə dini yaymağı və Əhl-i Beytdən qeyrisinə qadağan edərdi hədis rəvayətini. Məsələ budur. Və çox qəribə və çox təəccüblü olan bir şey nədir? Şiə məzhəbinin öz kitablarında, məsələn, Kitab-ül Kafidə 2-ci cild 634-cü səhifədə Usul-i Kafidədir. Cild 2, səhifə 634-də. İmam Cəfərdən nəql olunur. İmam Cəfər deyir ki, biz Əhl-i Beyt Qur'anı Ubey ibn Kəbin qirayəti ilə oxuyuruq. Allahu Akbar.
Əhl-i Beyt Qur'anı əlinin qirayətini oxumur, qardaşlar. Əhl-i Beyt Qur'anı Ubey ibn Kəbin qirayəti ilə oxuyur. Əhl-i Beyt Qur'an qirayətində sahabəyə, Ubeyə möhtazdır. Niyə Cəfər öz babası əlinin qirayətini buraxdı da Ubey ibn Kəbin qirayətinə möhtaz oldu? Usul-u Kafi, cild 2, səhifə 634. Və başqa bir sual. Əgər din Əhl-i Beytdən qeyrisindən götürülməzsə, yaxşı, Zeynül Abidinin, Şiələrin 4-cü imamının oğlu İmam Zeyd, yəni Muhammed Baqirin qardaşı. Muhammed Baqir Mədinədə olanda Zeyd Kufədə idi, Əbu Hanifənin dostu idi. Zeyd həm mücahid idi, həm də müctehid idi. Əhl-i sünnətin və əhl-i beytin alimlərindəndir. Muhammed Baqirin doğma qardaşı, Cəfərin əmsi. İmam Zeyd. Hansı ki, şeylər onu da əhl-i beytdən təbii ki saymırlar. Onlara görə əhl-i beyt 14 nəfərdir. Peyğəmbər, Fatimə və 12 imam. Yaxşı, Zeyd, İmam Zeyd, nə üçün küfədə alimlik edirdi? İmam Zeyd nə üçün küfədə fətva verirdi? Nə üçün Muhammed, qardaşı, ona bunu qadağan etmədi? Niyə ona demədi ki, sən əhl-i beytdən deyilsən? Hə, öz qardaşı Muhammed Baqir ona nə üçün demədi ki, fətva verməyi yığışdır, alləməli eləməyi yığışdır, mən varam. Əhl-i beyt mənəm, sən deyilsən. Niyə demədi? Bir də ki, çox maraqlıdır, necə ola bilər? Atanın 2 övladı ola, biri əhl-i beytdə olar, o birisi yox. Bu hansı məntiqdir? Və bu məsələ ilə əlaqəli inşallah gələn dərslərimizdə ətraflı danışacağıq. Və bu dərsdə biz 4 dənə məsələni qeyd elədik. Və gələn dərslərdə bu 2 əmanətdən danışacağıq. Bir Qur'an, bir də əhl-i beyt. Və göstərəcəyik ki, kim əhl-i beytə tabidir və kim əhl-i beytin yolundan tamamilə uzaqdır. Subhanakallahumma bihamdik. Əşhədu en la ilahe illa ente. Estağfiruka və etûbü ileyk.